Bir neçə gün öncə kanalımızda Laçın rayonundan keçmiş məcburi köçkün olan, hazırda isə Bərdə rayon Bərcirəvan kəndində yaşayan Nəsibə Piriyeva prezident aparatının qarşısında Bərdə rayon icra başçısı Vidadi Sayevin bir neçə şəhid atası ilə birgə onun adında olan torpaq sahəsini əlindən almaq istədiklərini bildirmişdi. Bu barədə video kanalımızda yayınlandıqdan bir müddət sonra Bərdə rayon Bərcirəvan kənd sakini şəhid Şövqi İsmailzadənin atası Raqub İsmailzadə və bir neçə şəhid atası məsələyə qarşı tərəf olaraq münasibət bildirib. O, qeyd edir ki, rayonun girişində Bərdə şəhidləri üçün abidə ucaldmaq istəyib və buna görə də icra başçısına müraciət edərək ona torpaq sahəsi ayırmasını xahiş edib. Bütün olanlar isə bundan sonra baş verib. Ətraflı öz dilindən dinləyək. Problem, mən özümü bir fikirləşdim ki, nəsə bir həmi vaxtım keçdin, həmi də şəhidlərimizin abidəsini ucaldan, bütün Bərdə şəhidlərinin öz övladımızla bərabərlikdə Bərdə şəhidlərinin Bəcirəvan kəndinin ərazisində, yolun kənarında abidə uzatmaq fikrim var. Və həmən abidənin Bərdə rayon icra başçısı cənab Vidadi İsayevə müraciət elədim. Vidadi İsayev cənabları və bələdiyyənin Bəcirəvan bələdiyyəsinə müraciət elədim. Həmən torpağı rayon tərəfindən və bələdiyyə tərəfindən ayrılıb təqdim olundu. Hal-hazırda həmən torpaq sənədləşib, tam kopçası var. Və orada qonşumuz var, bizim bir Laçın rayonun Qorçu kənd sakini Piriyeva Nəsibə Nuruş qızı. Bələdiyyə tərəfindən də həmən xanım destək olsa, ona 98 sot bələdiyyə torpağı müvəqqət istifadə üçün vermişdilər. Xanım demək olar ki, maa çox maneçi eləyir, çox paşdı. Bütün günü söz-söhbət, danışıq, deyişik eləyir ki, qoymur mən həmən abidəni ucaldam orada. Abidə kompleksini başa gətirməyə qoymur. Bütün günü əsəblərimə toxunur, nə bilim, ustaların orada işlənilən vaxtı gəlir, maneçilik eləyir. Teknikalar materialları gətirəndə gəlib qabağın kəsir. O demək olar ki, şər atır, göytən atır. Dəfələrlə müraciət edib bir neçə orqanlara. Araşdırma aparlıqdır. Axırıncı dəfə cənab hakim tərəfindən ekspert təyin olundu. Həmən ekspertin təyinatında da ölçdülər, piçdülər və mənim hal-hazırda mağa rayon tərəfindən verilən torpağın demək olar 50 metr boyunda, 2 metr enində qız tərəfdə qalıqdır və həmən ərazidə qız mal tövləsi çəkilmişdi. Həmən tövlərində 2 metri mağa verilən torpağa düşmüşdü. Qız əlavə orada 2 dənə maqazin tikib, tam qanunsuz, qaydasız. Birin qəssəfərəyə arendiyə veribdi, aynı 300 manata, birin meyvə tərəvəz dükanına verib, onunla belə genə mamanəçiliyə bilir. Yəni, belə başa düşdüyüm ki, xanım o günləri prezident aparatının qarşısında keçirdiyi aksiyada haqsız olaraq Bərdənin icra başçısının digər dövlət məmurlarının adını hallandırır. Yəni, məhkəməni, polisin, belə deyək də. Tam haqsız olaraq, mənim adımı çəkir. Orada mən o verilişə mən baxdım, gördüm ki, Bir dəfə demir ki, şəhid atasıdır, orada şəhidlər üçün abidə tikir. Elə orada ancaq haqsız danışır ki, mənim torpağı əlimdən alıbdır, mən heç kimin torpağını almamışam. Bizim evlatlarımız Azərbaycanın süvenəriyi uğrunda 200 min, 300 min hektarlarla torpaq alıb. Mən də bugün öz yaşadığım dədə-baba kəndimizdə uzağı 3-4 sot torpaqda bir dənə abidə kompleksi tikirəm. Özə bütün Bərdə şəhidlər üçün, tək öz evladım üçün yox. Yəni orada elə imkan daxilində 3000 şəhidin də mən şəkillərin həmən abidənin ərazisində yerləşdirəcəm. Orada bulaq tikiləcək və başqa bir park kimi olacaq da Ağcabəddən Bərdəyə giriş ərazi dora. Yolla keçsən hər bir nəfər düşü oranı ziyarət edəcək bizim şəhidlərimizin abidəsində. Aydındır. Yəni belə başa düşdüm ki, sizin bütün sənətləriniz qaydasındadır və xanım məqsədli şəkildə sizin adınızı ləkələyir və digər məmurlarında adın çəkir. Mən belə başa düşdüm, elə mi? Bəli, bəli. Tam şəhərçi, böyütancı bir xanımdır. Xanım demək olmaz, yəni bir qadındır. Böyütancı bir adamdır. Və bir daha xatırladım ki, əziz və dəyərli dostlar, videonu bəyənin, rəy yazın və paylaşın. Siz bundan bağlı müraciət eləmişsiniz mi, harasa, məsələn, dövlət orqanlarını ki, belə bir xanım mənim işimə mani olur, mənə belə narahatçılıq yaradır, belə demişsiniz mi? Xeyr, bugünə qədər heç bir yerə deməmişəm. Mən axşam baxmışam o verilişə. Kanal 13-də baxmışam və kanal 13-də müraciət eləmişəm ki, xahiş eləm ki, bizi də çəkəsiniz, biz araşdırasınız. Əgər mən o qızın torpağına girmişəmsə, mən o abidəni tikə bilmərəm. Amma hal-hazırda mənə verilən torpaqdan 2 metr enində, 50 metr boyunda qız istifadə edir. Və dəfələrlə də su nazadla bastırır ki, qəsdən o abidəni uçurdu. Aydındır, aydındır.
Əz dəyərli dostlar, bir daha bildirim ki, deməli şəhid Şövqi İsmailzadənin ailəsində Kanal 13 kimi qarşı tərəfin mövqeyini işıqlandırmaq üçün biz buradayıq və şəhid atalardan, bir neçə şəhid atalardan şəhid atamız Raquq dayını həmrəh məqsədi ilə gəlmişdir və onlar da öz fikirlərini bildirmək istəyərdi. Buyur. Həsən dayı, zəhmət olmasa. Zəhmət olmasa özünüzü təqdim edərdiniz. Mən Şəhid Ədilov Səyidin atasıyam. Bu günləri burada bizim olmaqda məqsədimiz odur ki, o Laçın rayonundan Bəzrəvan kəndinin ərazisində məskunlaşan o xanımdan bir şəhid valideyni kimi əvvəla xahiş eləyərdim ki, bu işlərdən daşınsın. Ki, şəhid atasını narahat eləməsinlər. O, orada elə bir magazin tihmir, elə bir orada gəlir məqsədi üçün nəsə tihmir, şəhidlərimizin adlarını əvəzləşdirməsi üçün abidə ucalda yaxdı. Ona mane olmaq üçün xanımım xahiş edirəm ki, bizdən və Raquf qardaşıma təzyiqlər eləməsin və bu işlərdən daşınsın. Çox xahiş edirəm. Həsən dayı, lap dükan diksən olacaq ki, adamın bir oğlu var, o da vətən uğrunda canı fədə edib. Valla biz də o işini çox anlada bilmədik. Hər bir halda xanımı heç cürə başa yığışdıq. Şəhid analarda, şəhid atalarda xeyli yığışdıq, gəldik, xahiş elədik. Nə elədik, mümkün olmadı. İndi yenə də elə sizin vasitənizlə ondan xahiş edirəm ki, bu işlərdən daşınsın. Yuxarı orqanlardan xahiş edirəm ki, bu işdən ciddi maraqlansınlar və Raquf qardaşımızı narahat eləməyə bu xanımı qoymasınlar. Yəni ki, bu elə bir bunun oğlu itirib bir tərəfdən, təzdəndən bu hər gün əsəb, stres yaxşı bir şey deyil. Mən çox xahiş edirəm lazım orqanlardan bu işə ciddi yanaşma yanaşsınlar və bu işdən konkret söhbəti tutarsınlar. Buyur, zəhmət olmasa şəhid atası. Mən də Bərdə rayon Kələntəri kəndindən şəhid Şükürov Sərvanın atasıyam. Mənim də bir övladım var idi. Mən də bu o xanımı çox pisləyirəm. Özü də qaşqın olaraq gəlib Bərdə rayonunda yerləşib, Bərdəni sürəyib, Bərdəliləri yəni şər böhtan təqdir edir. Mən də yuxarı orqanlardan çox-çox xahiş eləyərdim ki, onun qarşısını alsınlar. Yəni bu mən də bu evə çox gəlib gedən adamım bu kətdə hökmranlıq eləyir. Təşkilat dəllər yox, elə şəhidlərimizi də təhqir edir. Şəhidlərimizi də təhqir edir. Neçə dəfə də qulaqlarımdan eşitmişəm. Yəni, qadın olduğuna görə özümü eşitməmədi deyə vurmuşam. Çox-çox yuxarı orqanlardan xahiş edirəm ki, onun yəni, qarşısını kəssinlər. Aydındır. Əzizim, dəyərli dostlar, sizlərin hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirəm. Xatırladım ki, Bərdə rayon Bəcravan kəndində yaşayan şəhid İsmailzadə Şövqi Raquq oğlunun atası Raquq dayı şikayəti ondan ibarətdir ki, bir neçə gün bundan öncə prezident aparatının önündə, daha doğrusu Filarmoniya bağında deməli vətəndaş Nəsibə xanım adlı bir xanım bildirir ki, ona imkan vermirlər, torpaqlarını əlindən alırlar. Deməli, orada qanunsuz tikililər gedir, amma xanımın dediyini şəhid atası əksinə vurgulur ki, orada mən oğlum üçün abidə tikirəm, bütün şəhidlər adına abidə tikirəm, heç bir obyekt tikmirəm və dövlət tərəfindən də həmin torpaq mənim üçün verilmişdir. Sadəcə olaraq xanım şəhid bağının, şəhid parkının tikilməsinə imkan verməyərək, öldürüb bəhanələr gətirmişdir. Bax, bu kompleks orada ucaldılacaqdır. Belə bir şey orada tikəcək, Raquq qardaşın Bərdə şəhidlərimizin adından əbədi xatirələri əbədiləşdiriləcəkdir. Və Nəsibə xanım bizə imkan vermir ki, biz bu işi görək. Hər bir halda qardaşımızın sənədləri düz olduğu halda Nəsibə xanım bizə şər böhtən ataraq, Raquq qardaşımıza şər böhtən ataraq o işdə işin tutulmasında manisilik törədir və hər gün bu işlərdə bizə manisilik törədir. Aydın. Təşəkkür edirəm. Əzizə dəyərli dostlar, sizlərin hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirəm.